Ailəsi ilə birlikdə Nizami metro stansiyası yaxınlığındakı məscidin qarşısında gecələyən Sahib Übayev bildirir ki, onun həyat yoldaşı avqust ayında İsmail Aslanov adlı şəxs tərəfindən ağır fiziki şiddətə məruz qalıb. Qeyd edir ki, yoldaşı şiddət görərkən hamilə olub və sentyabr ayında övladı ölü doğulub. Bununla bağlı məhkəməyə müraciət etsələr də onlara barışıq qərzəsi imzaladılıb. Vətəndaşın sözlərinə görə məsələ ilə bağlı aidiyyatı orqanlara da müraciətlər edib. Daha sonra isə Binə qəsəbəsindəki evinə tanımadığı şəxslər gəlib və ailə oradan qaçaraq məscidin qarşısında məskunlaşıb. Həyat yoldaşının həmin hadisədən sonra daxil orqanlarının zədələndiyini və müalicə imkanlarının olmadığını deyə müsahibimizin daha ətraflı öz dilindən eşitdik. Mən İbayev Sahib qardaşım oldum. Gəldə var mənim ağdaşlarım, sakin. Şəhətim odur qardaşım. Bu il avqustun 11-də mənim yoldaşım Aslanov İsmail Fəxrəddinov tərəfindən döyülüb. 9 aylı hamilə uşağı qarın döyülüb. Sentyabrın 6-da uşaq dünyaya gəlib ölü. Şəhət eləmişim. Nərmələrim, o geçsin polis bölməsinə. Bilənləri ayın 17-də məhkəmə olub. Məhkəmədə saat 6-nın yarısı məhkəmə başladı, gidə saat 8-nin yarısına kimi. Məhkəmə bir də deyir ki, uşaqları aldı əlimizdən, kardoda saxladılar. Dedi ki, barışıq ailəsi yazmasınız. Sənin yoldaşı da, özü də Aslan İsmail oturdu, həbs edildi. Abi niye hepsi eləcəyik? Gördüyün ki, siz barışmalısınız da yoldaşın İsmail'in əlini cızırıb. İsmail, yani sənin yoldaşın görəndə. Sən de görə İsmail'e vurursan, söhüb səni. Bəhanələr də. Ama biz bunu heç eləməmişik. Neydi bu biz eləyik? Bizi saxladı saat 8-in yarısından kimi. Axır biz məcbur olduk ki, barış qaydası yazdıq, bizi bıraxdılar. Adilə Nazirliyinə. Adilə Nazirliyinə. Adilə Nazirliyinə. Başı prokurorun eləmişik. Həmsinə yazmış. Bak, bak, bak. Hazırda harada yaşayırsınız? Bak bu 4 uşaq. Hazırda yaşayırsınız burada, məscid yanında. Dünən evə gec getdi. Ev yəsi dedi, siz iki maşından axtarı edilər. Binədə iki maşın gəlmişdi, xarici maşın axtarı edilər. Ondan dedi, yoxdur evdə, bunlar burada qalmıyor, başlayacaq çöğüşü verməyə. Bir de saat 1-ə 20-25 dəqiqə işləmişdi. Qapımız döyüldü, arası bir yarım saat. Özə bək döyüldü. Binədə bək döyüldü. Söyüşdən, təkirdən söyüşdən. Biz də işıq söndürmüşdük, səsimizi çarpmadık. Döyüldülər. Qapını açmadık, sıra getdi. Səhər saat 4-5 çıxdı evdən, evi tərk elədi, çıxı yazdı baş. Biz ədiyyə nazirinə şikayət eləmək ki, baş polisində, ev prokurorundan şikayət eləmək ki, ona verə. Hanımızı, mənim hanımı deyən adam heç yanında işləmir. Burası pulu var, restoranları var, imkanı var ha. Bizim suyumuzu kəsmişdilər, su istədi, su üstündə. Qorxumuzdan evə gedəmirik. Haqda yatırlar, evdə bu da cəmaat köməyi. Cəmaat köməyi, cəmaət köməyi. Əbələsi çöldür almış. Bilmiyor, hara gedir, neyə? Uçqamı çıxardır ama, sıramışlarına. Cəmaat köməyi, hədələ gətirdir, hələ bir şey gətirir, köməkə gətirir. Vurduğuna ürək köməyindən ilin gəlir. Qarnında köpər olur. Maskasında üzü, maskasında kəni deşiyi var. Gürcü buna müalicə lazım. Təpi ilə vurubdu? Təpi ilə vurub, yumruqla vurub. Gürcü müalicə lazım, mənim də imkanım yoxdur. Cənab prezidentimlə kömək istəyirəm. Bizi bu günə sanan. Mənim balam öldürər. Qasili, Nərmanov rayonun məhkəməsi Hafiz müəllimi. Cəzasını versin. Bizim bu günə sanan cəzalandırdı. Sən də xarj edin, cənab prezident. Əyək olmazdı, ölüm. Danışa bilmirəm. Ürəyim ağır. Dilim çəkilir, dilim. Öz vətənimizə bizə yer yoxdur yaşamaya. Sən də xarj edin. Ballarının başı afırda bizə köməkliyirəm. Beyni bak, qanım. Sən geç ola, geç ola. Onların qarşısında dizləşəyəm. Mənim balamın qızalsın ağzın. Mənim balamın qızarsın altından, mənim xanımım başına dönüyəm, ayaqlarının altında ölüyəm, prezidentimin qarşısında, ayağının altında ölərəm, mənim balamın qızarsın altından. Bizə tapışırıq, verirlər ki, ölüm işinə haqqı, bu barədə danışmırdı orada. Hansı televiziyaya çıxmışdır? ATV kanalına çıxmışdır. Qanunu verirsə, danışanlar da kəsirdilər. Bizi çıxardırlar verişdə.
Dede bizi törəsiz eləmir. Bizim ailəmiz var, balamız var. Bizi qoymur da danışmaya. Dedisi hükümətin polislərin əleyhinə danışır. Biz hükümətin əleyhinə danışmıyor. Hükümətimiz, bizim hükümətimiz var. Bizim yaxşı məmurlarımız, polislərimiz var. Bizə zülüm eləyənlərə zülüm eləsin bizim hükümətimiz. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.